Dəyərli izləyicilər, mən Ukrayna xəbərlərinə yenə keçəcəm, yenə Qarabağda baş verənlərlə bağlı danışacağam, amma 2 gündür məni narahat edən bir məsələ var, bunu mütləq sizin nəzərinizə çatdırmaq istəyirəm. Demək, məsələ nədir? Rusiya-Ukrayna müharibəsi ilə bağlı ayrı-ayrı mənbələrdən xəbərlər gəlir. Yəni biz Azərbaycan dilində olan xəbərlərə daha çox baxırıq, Telegramdakı xəbərlərə daha çox baxırıq və nəticə itibarilə Ukraynadakı dostlarımız bizi qınayırlar. Rusiyadakı insanlarımız da bizi qınayırlar. Yəni həm Rusiyada yaşayan Azərbaycanlılarla ünsiyyətimiz var, həm də Ukraynada yaşayan Azərbaycanlılarla ünsiyyətimiz var. Tərəflərin biri deyir ki, siz Ukrayna yönümlüsünüz. Digəri isə deyir, siz Rus yönümlüsünüz. Əslində nə gözəl bizə, çünki hər iki tərəf bizimlə bağlı, siz o tərəfi müdafiə edirsiniz deyirsə, deməli biz heç bir tərəfi müdafiə etmirik, ortada dayanmışıq. Amma məni diqqətlə dinləyin, dəyərli izləyicilər, məni nə narahat edir? Əslində biz hər zaman ilk gündən etibarən demişik ki, biz işğalçının qarşısında, əzilənin isə yanındayıq. Bu nə deməkdir? İşğalçı Rusiyadır, əzilən isə Ukraynadır. Biz deyər ki, mən jurnalist olaraq özümü nəzərdə tuturam. Yəni sözün böyük mənasında danışmayım. Özümü nəzərdə tuturam. Amma bəzən bəzi xəbərlər hansısa formada reallığı əks etdirmirsə, buna görə bizi qınamaq lazım deyil. Buna görə bizi ittiham eləmək lazım deyil. Hansı informasiya mənbələri onu yayır? Mənim gedib dərhal Odessa-da, Kiyev-də və s. nəyisə dəqiqləşdirmək imkanım yoxdur. Krasnodar-da, Kursk-da da nəyisə dəqiqləşdirmək imkanım yoxdur. Xəbərlər axın-axın gəlir, hə informasiya müharibəsidir, hə informasiya çirkliliyi ola bilər. Amma belə bir ərəfədə durub bizi qınamaq ki, mən buradayam, yaşayıram, amma burada heç bir şey yoxdur, siz yalan deyirsiniz. Bu doğru deyil axı. Səhər saat 9-da mən efirə girirəm, axşam tutaq ki, Kiyev vurulub. Mən deyirəm ki, Kiyev vuruldu və belə həyəcan siqnalı elan edildi və s. və ilaxır əhaliyə xəbərdarlıq edildi. Məni durub gün ərzində, gün ərzində o xəbəri izləyən adam məni qınır ki, burada Kiyevdə olmayıb, baxın, dünən olub. Dünən olub, mən də səhər saat 9-da vermişəm də bu xəbəri. Siz məni nədə qınır, nədə itham eləyirsiniz ki, mən gecə saatında mütləq efirə girib Kiyev vuruldu mu deməli idim? Kiyev gecə vurulub, hadisə gecə baş verib və yaxud da hansısa bölgə vurulub, mən də səhər çıxıb efirə bunu demişəm. Ona görə də buna görə bizi ittiham etmək doğru deyil. Bir də məni ən qıcıqlandıran məqam nədir, bunu da sizlə bölüşüm. Bəzən, belə deyək də, Ukraynada yaşayanlar və yaxud da ki, rus dillilər özlərini çox ağıllı bilirlər. Hansısa Ukrayna şəhərlərindəki tələffüzündə müəyyən məqamlar olur ki, ola bilər ki, nəyisə doğru demirik, vurğunu doğru vurmuruq, sözü və yaxud da şəhərin adını olduğu kimi, yəni Ukraynaların dediyi kimi, rusların dediyi kimi, məsələn, tələffüz edə bilmirik, ona görə az qala bizi yaylım atəşinə tuturlar ki, şəhərin adını düz deyil, şəhərin adı belə deyil, vurğunu belə vurmalısan, ikinci hecəyə vurmalıydın, üçüncü hecəyə vurmuşsan, orada o deməli deyorsan, a deməlisən, orada a deməli deyorsan, o deməlisən. Əzizlərim, canlarım, gözlərim, bu qədər də əziyi olmayın, lütfən. Nə vaxt ki, Amerikalı, nə vaxt ki, Rusiyalı, nə vaxt ki, nə bilim, qeyri-millət, sənin mənim ölkəmin ərazisini, mənim adım, ölkəmin adını olduğu kimi tələffüz eləyəcək, onda biz də elə tələffüz eləyəcəyik. Sən get Rusiya mətbuatına bax, Azərbaycan deyirlər. Azərbaycanıq biz və yaxud da ki, bizim xan kəndimizi xan kəndimi kimi deyirlər, Xocavəndimizi Xocavənd kimi deyirlər. Yəni deməyim odur ki, mütləq belə deyək də, rus dilini rus kimi danışmalıyam deyə bir şey yoxdur. Mən rus dilini bilirəm, kifayət qədər də gözəl bilirəm, siz bunu dəyərli izləyicilərim bilirlər. Mən müsahibə də götürmüşəm rus dilində ünsiyyət də qura bilirəm, onun məsələyə dəxli yoxdur. Məsələn, Krasnoyarsk deyirik, hə, məsəl üçün, Krasnoyarsk yazılır da bu, həm Uqlidar və s. ayrı-ayrı şəhərlərin adları var da. İndi bəzən hansısa vurğunu bəzən səhv deyə bilirik, özlərini öldürürlər, aparıcı adları düz deyə bilmir, əcəb eləyir aparıcı, yaxşı eləyir aparıcı. Aparıcı işte məcbur deyil ki, Ukrayna şəhərlərini, yaxud Rusiya şəhərlərinin adlarını olduğu kimi deməyə, tələffüz eləməyə. Mən nə vaxt, belə deyək də, onlar nə vaxt həmin o millətlərin, gedin xəbər kanallarına izləyin. Belə deyək, 2-ci Qarabağ müharibəsi zamanı bütün kanallarını izləmişəm, hamısını. Hansı bizim Qarabağında ayrı-ayrı bölgələrimizin adlarını olduğu kimi, sizin mənim kimi deyə bilib, hansıları deyə bilib, heç biri. Deyənə deyirəm, təhrif eləyə deyir, bilmirsən hansı bölgəmizdən söhbət gedir. Bilmirsən, Monqolistanda da o həmin o rayon yoxsa Azərbaycandadır. Deyənə deyirəm, bizim Azərbaycan adımıza Azərbaycan deyən ölkədən, ölkənin ayrı-ayrı, belə deyək də, rayonlarını mən vurğusunu düz demək məcburiyyətində də deyiləm. Yenə deyirəm ki, bəzən qüsur bildirəndə, irad bildirəndə anlayıram da o ölkədə yaşayırsınız. Anlayıram da o ölkədə çörək pulu qazanırsınız. Allah ruzunuzu bol eləsin, onu da anlayıram. Amma da orada oturub, burada bizə Azərbaycançılıq dərsi verməyin də, biz zəhmət xahiş eləyirəm. Yəni orada oturub Azərbaycanlı olun. Orada oturub məsələn Ukrayna olmayın, orada oturub Rus olmayın, orada oturub yenə Azərbaycanlı olmağa davam eləyin. Və Azərbaycanlı jurnalistləri də sən niyə
bizim ölkəmizin, artıq bizim deyirlər, bizim ölkəmizin ayrı-ayrı, belə deyək də, şəhərlərinin adını düzgün tələffüz etmədin, orada vurğu birinci hecaya düşürdü, sən niyə ikinciyə dedin, ayıb deyilmi, qardona niyə qordon dedin, yaxşı elədim. Qordon gəlsin mənə, qardon gəlsin, Sevinç Telman qızına olduğu kimi desin. Adamlar bizim adımızı Allah bilir necə tələffüz eləyirlər. Soruşanda danışmışıq da dəfələrlə, ruslarla da, tutaq ki, ayrı-ayrı ölkələrdən olan. Adamlar adlarımızı belə düzgün tələffüz eləyə bilmirlər. Ölkəmizin, ayrı-ayrı şəhərlərimizin adını belə düzgün tələffüz eləyə bilmirlər. Bu əziklik nədən qaynaqlanır? Bax, mən bu mötərizə açıb bunu mütləq deməliydim. Çünki neçə gündür məni narahat eləyən məqamlardan biri idi.